Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən milli mətbəximizin xəmir yeməklərindən olan düşbərənin hazırlanmasını sizinlə paylaşacağam. Əvvəlcə şüşə qaba 2 stəkan un, 1 yumurta, 1 yemək qaşığı duz və yetərincə su əlavə edə-edə yoğururam. Üzərini streçlə örtdükdən sonra 5-10 dəqiqə gözləyirəm. İçli üçün 150 qram qiyməyə 30 qram quyruq, 1 kiçik baş çəkilmiş soğan, 1 kiçik dəstə keşniş, 1/4 çay qaşığı qara istiot, 1/4 çay qaşığı qırmızı istiot, 1 çay qaşığı duz əlavə edib qarışdırıram. Dəzgaha un səpib xəmiri üzərinə qoyduqdan sonra 4 hissəyə bölüb kündələyirəm. Kündəni yayıram. Daha sonra bıçaqla bu formada hissələrə bölürəm. Hazırladığım içliyi bir-bir əlavə edib bükürəm. Qazana 80 qram kərə yağı, 1 çay qaşığı tomat pastası və açılması üçün biraz su əlavə edirəm. Ardınca 1 litr su əlavə edib qazanın qapağını açıq şəkildə üzərinə qoyuram. Qaynadıqdan sonra düşbərələri əlavə edirəm. Zövqə görə yarım çay qaşığı duz əlavə edirəm. 5-10 dəqiqə qaynadıqdan sonra düşbərələr üzə çıxır və yemək hazır olur. Üzərinə nanə qurusu səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.